Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Kapitulyant ölkənin seçimi qalmayıb. Vaxtı uzatmaqla Ermənistan özünə qəbir qazır. Daha Bakı və Ankaranın iradəsindən kənar heç bir güc regionda at oynada bilməyəcək. Məşhur bir deyim var, qalibi mühakimə eləmirlər. Əlavə edərdi, xüsusən də qalib haqlı olduqda. Azərbaycan həm beynəlxalq hüquq, həm də tarixi gerçəklik və ədalət prizmasından baxanda sözsüz ki, haqlı tərəfdir. Digər bir sünə əmma var. Bu da oldu ki, məqlub elədiyimiz tərəf xristiyanların ərköyün sevimlisi ermənilər olduğundan qərb dairələri hələ də hala qələbəmizə donuz piy qatmağa cəhdlər edirlər. Aydındır ki, öz ərazi bütövlüyünü tək başına bərpa etməklə BMT Təhlükəsizlik Şurasının məlum qətnamələrini reallaşdıran Azərbaycan da xristiyan dövləti olsaydı bizə qarşı bunca qıcıq olmazdı, qələbəmizi dərhal həzm edərdilər. Necə ki, saxta erməni soyqırımını tanıyan ölkələrin hamısı xristiyan dövlətləridir. Yəni, qardaş Türkiyəyə qarşı da illərdir eyni təhdid və təzyiq mexanizmi xristiyan təəssübkeşliyi amili qüvvədədir. Bu xüsusda ölkəmizə qərb dairələrinin, xüsusən də ABŞ və Fransanın bir ildir davam edən narazı, ifrat haqsız münasibəti, həmçinin çıxarılan ədalətsiz qərarlar, ikili standart siyasətinin siyasi ikiyüzlülüyün qabarıq təzahürü sayıla bilər. Hərçənd xristiyan dünyasında ədalətə etiraf edənlər, haqq səsimizi eşidənlər də var. Cənubi Qafqazda qanun və ədalət zəfər çaldı. Hamımız bilirik ki, Ermənistan beynəlxalq hüquqa zidd olaraq BMT-nin tələblərini vecinə almayaraq Azərbaycan ərazilərini işğal eləmişdi. Konkret azın məlumatına görə bunu Rusiyanın birinci dərəcəli dövlət müşaviri siyasət elmləri doktoru Tatyana Poloskova trendə deyib. Azərbaycanın vətən müharibəsində qələbəsindən sonra regionda geosiyasi vəziyyət əhəmiyyətli şəkildə dəyişib. Azərbaycan özünü Cənubi Qafqazda lider kimi, Türkiyə isə dünyada ciddi böyük potensialı olan güclü regional dövlət kimi göstərib. Məhz Türkiyə və Azərbaycanın strateji ittifaqı indi Cənubi Qafqazda sabitliyin və müsbət dəyişikliklərin təminatçısıdır deyə ekspert vurğulayıb. Həqiqətdə də belədir. Başqa sözlə, artıq Bakı və Ankaranın siyasi iradəsindən kənar heç bir xarici qüvvə dövlət çağırılmamış qonaq regionda at oynada bilməyəcək. Nəzərə alsaq ki, beynəlxalq hüquq tamamən Azərbaycan və Türkiyə tərəfdədir, o zaman iki qardaş ölkənin təklif elədiyi əməkdaşlıq formatlarını Ermənistan da, onun havadarları da enində sonunda qəbullanmalı olacaqlar. Ona görə ki, vaxtı uzatmağın ən ağır zərbəsi ilk növbədə dərin böhran içində olan və sürətlə boşalan Ermənistana dəyəcək. Azərbaycan Prezidenti İlham Əliyevin son çıxışlarından birində vurğuladığı kimi, ölkəmiz mövcud vəziyyətdə kommunikasiyalar açılmadan da inkişafı davam edə bilər. Ermənistanın isə belə şansı, potensialı inkişaf perspektivi yoxdur. Bu şansı, o cümlədən dünya okeanına çıxışı ona yalnız Azərbaycanla imzalanacaq sülh müqaviləsi verə bilər. Ermənistan bir ölkə kimi gələcəkdə yoxa çıxmağa məhkumdur. Bu sözləri isə Rusiyalı tarixçi və siyasi analitik Oleg Kuznetsov deyib. Onun qənaətincə, Cənubi Qafqaz regionunun tarixini və müasir dövrünü daha çox tədqiq etdikcə, Ermənistanın sistemli böhranı fonunda fiziki mövcudluğunu davam etdirməsi üçün daha az perspektiv görünür. Bu ölkənin yaxın 10-15 il üçün gələcəyi müəyyəndir, amma 25 ildən sonra ola bilər ki, dünyanın siyasi xəritəsində Ermənistan kimi bir dövlət olmasın. Hələ 8 il əvvəl 2013-cü ildə mən yazırdım ki, erməni gəncliyi öz perspektivini vətənində deyil, diasporda görür və elə o vaxt ölkə əhalisinin azalmasını proqnozlaşdırırdım deyə o qeyd edib. Ekspertə görə Ermənistanda indi yaşanan dərin sistemli böhran ən əvvəl özündək böhrandır və bu heç də ötən ilin payızındakı müharibədə məğlubiyyətdən sonra yaranmayıb, əksinə hələ Sovet dövrünə gedən dərin kökləri var. Ən yeni erməni dövlətçiliyi bu dərin daxili böhranı irs götürüb və bunun ötəsindən gələ bilməyib. Ona görə də mən əminəm ki, Ermənistan bir ölkə kimi strateji perspektivdə yoxa çıxmağa məhkumdur. İndi Ermənistan əhalisi 2 milyon nəfərə yaxındır və hər 100 min nəfərədək insan ölkəni tərk edir, vətəndaşlığını dəyişir. Belə davam etsə, 20 ildən sonra Ermənistanda erməni qalmayacaq. Ermənistan əhalisi sürətlə qocalır, pensiya yaşlı insanların sayı gənclərin sayını üstələməyə başlayır. Ona görə də ölkədə təbii artım göstəriciləri artıq mənfi səviyyədədir və fərq getdikcə daha da çoxalacaq. Qurtuluş yolu isə çoxdan bəlli və nə qədər qəribə də olsa, xilas kəmərini İrəvana məhz Bakı və Ankara atıb. Bakının dəfələrlə vurğuladığı məlum rəsmi mövqeyi alqışlamaq olar. Müharibə bitib və indi Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi imzalamaq lazımdır. Bununla da bu bütün dünyaya mesaj verilib ki, yeni hərbi partlayışın məsuliyyətini kim daşıyacaq? Analitik əlavə edib ki, Azərbaycan dinc quruculuğa və tərəqqiyə köklənib və Moskva sırf hərbi baxımdan sülh prosesinə zəmanət verməyə hazırdır. Odur ki, İrəvan bu iki paytaxtdakı ovqatdan nəticə çıxarmalıdır. Əks halda Azərbaycan ordusu İrəvana yaxınlaşa bilər. Bunu isə heç kim istəmir. Təbii ki, nə Azərbaycan, nə də Türkiyə orduları İrəvana girməyi hədəfləməyib. İndiki Ermənistan bütövlükdə İrəvan xanlığı və digər tarixi türk torpaqlarında bərqərar olsa da,
Ancaq dəfələrlə yazdığımız kimi bir-birinin ərazi bütövlüyünü tanımamaq yanaşması özündə bumerang effekti daşıyır. Yəni Ermənistan, Azərbaycan və Türkiyənin ərazi bütövlüyünü tanımamaqla avtomatik şəkildə öz ərazi bütövlüyünü şübhə və təhlükə altına atır. Bilə-bilə ki, hazır ki Azərbaycan Respublikası 1918-20-ci illər ADR-in hüquqi varisidir, Azərbaycan SSR-nin yox. Bu barədə İlham Əliyev az öncə Ermənistan rəhbərliyini bir daha xəbərdar edərək deyib ki, Ermənistan ölkəmizə qarşı ərazi iddialarını davam etdirərsə, o zaman biz də Qərbi Zəngəzuru iddiaya irəli sürə bilərik. Hansı ərazi ki, məhz SSR-i dönəmində Moskva tərəfindən Azərbaycan SSR-dən qoparılaraq Ermənistan SSR-ə verilib, bununla da Türkiyə ilə Naxçıvanlı Azərbaycanın materik hissəsi ilə quru əlaqə kəsilib. Artıq zaman yetişib ki, həmin əlaqə təzədən bərpa olunsun. Hələlik Zəngəzur dəhlizi şəklində. Əgər Ermənistan rəhbərliyi özünü ağılsız aparmağa davam edərsə, o zaman nəinki Zəngəzur dəhlizi, Qərbi Zəngəzur məsələsi gündəmə gələ bilər. İrəvanın isə faktiki seçimi qalmayıb. Vaxtı uzatmaqla Ermənistan yalnız özünə qəbir qazır.